Yəni biz yetkinlik yaşına çatmayan uşaqlar barədə danışsaq, əlbəttə ki, bu da çox yaralı mövzudur. Və düşünürəm ki, ümumiyyətlə bu boşanma prosesində məhz yetkinlik yaşına çatmayan uşaqlar bu prosesində əsasən psixoloqun əlbəttə ki, yenə rolu çox böyüdür. Və mənə xanım, sizin fikrinizi almaq istəyirəm bu yetkinlik yaşına. Belədir, bu boşanma məsələsi, necə deyirlər, bugün məsələ qalxdı, münasibətlər, ailə daxili münasibətlər pozuldu, sabah məhkəməyə getmirlər. Bu, təbii ki, bu illərlə bəlkə də çəkən məsələ olur. 2 il, 3 il evlərdə münasibətlər tamamilə korlanır, son məqamda məhkəməyə müraciət olunur. Siz təsəvvür edin ki, bu ailələrdə bu uşaqların çəkdiyi nə ola bilər? Çünki valideynlərin başı özlərinə qarışıb, öz çəkişmələrinin hayındadır, belə deyək, çəkişmələrinə başları qarışıb. Uşaq nə edir? Uşaq kənardan bunu izləyir, sadəcə izləyir. Ən çox əmlak və aliment bölgüsüdür. Bəli, uşaqlar bunları izləyir ki, anaların çəkişməsi nə üçündür, nəyə görədir, valideynlərinin daha doğrusu. Uşaq burada yetəri qədər psixoloji problem artıq qazanır. Qazanır. Yəni, o qədər biz təcrübələrimizdən görürük, o qədər boşanmış ailələrin uşaqları inanırsınız ki, saymaqla bitirmək olmaz. Onların xırda-xırda travmaların, bəli. Yeməkdən başlamış davranışlarına kimi, ətrafa münasibət, özgüvəni aşağı, ondan sonra yetərincə nə qədər problem yaranır. Gəlin, indi bir-bir bunları müalicə eləyək. Yəni, doğrudan da bir problem deyil ki, bu birini müalicə eləyək, yəni bir terapiya eləyək, bunu başa çatdıraq. Sonra obrisi başlayır. Ona görə də valideynlər boşananda, yəni doğrudan da boşanma da bir mədəniyyətdir. Böyük bir mədəniyyəti göstərməlidirlər. Boşananda övladlarını fikirləşsinlər, qarşısındakı valideynlərini fikirləşsinlər. Onlar hamısı bu məsələlərdə yetəri qədər psixoloji travmalar alır. Ona görə boşanmaq məcbur deyil, Qasım Əlmi düz deyil. Yəni, alınmırsa, yaşamaq mümkün deyilsə, müəyyən sivil formada. Bəs biz Avropadan hər şeyi götürürük, nə istəyirik, geyimlə tutmuş, yeməyinə kimi deyirik ki, Avropa sayağı. Bu boşanmağın da Avropa sayağı öyrənməyə çalışmaq lazımdır. Onlarda bir sivil proses gedir. Da indi hamısı hüquqşünaslı bilirsiniz. Yəni, psixoloji cəhətdən də bunlar belədir. Birisə bir nüans, bir məsələ danışardım. Çox maraqlı bir məqam. Bundan 10 il olardı öncə Norveçdən bir nəfər hakim Azərbaycana bir illik izamiyyətə gəlmişdi. O belə oldu ki, bizim ailə ilə get-gəl oldu. Bir dəfə də biz onu götürdük, bağa apardıq. Bağda bizim üçün adi bir hərəkət, adi bir şeydir. Biz samavar çayı vermək istədik qonağımıza. Biz qonaqpərvər millətik. Biz onu həmişə istəmişik ki, qonaqlarımız bizi həmişə yaxşı görsünlər, tanısınlar, adət ənənəmizi bilsinlər. Biz samavarı qoyduq, samavar çayı verdik. Bizim üçün adi bir proses idi bu. 2 aydan sonra bu həmin hakim idi özü vəzifədə, Norveçə getdi, qayıtdı və bizə danışdı ki, mən buradan gedəndə samavar apardım. Biz deyik ki, samavar nə məsələ? O xatırlatdı bizə, sizin bağda mən samavar məsələsinə böyük önəm verdim. Böyük bir, necə deyərlər, hörmətlə yaşdım. Deyir, siz gətirdiniz samavarı, birini samavarı gətirdiniz, biri suyu tökdünüz, indi məndən yoldaşım eləmişik onları. O necə onu seyir eləyibsə, biriniz ot qaladınız, sonra biriniz çayniki də, onu inanırsınız ki, bir kitab kimi bizim üçün bunu nəql elədi ki, siz bu, mən onda başa düşdüm ki, sizdəki ailə birlikləri, Niyə bu qədər bağlıdır, nə qədər? Çünki bir çay üçün hamınız bir yerdə idiniz. Mən deyir, samavarı aldım, apardım, mən həmin prosesi evimdə elədim. Bax, görün, nə gözəl bizdən örnək gedir. Yəni, Avropalı da bizdən bir örnək götürür, biz də onlarda müəyyən şeyləri götürək. Valla, açıq deyik, çox sevindik, biz də şad olduq ki, nə isə bir Avropalıya bir şeylər biz də öyrədə bildik, başa sala bildik. Samavar prosesini. Samavar prosesi, bəli. Bu, indi sizin fikriniz... Bizim dəyərlərimiz. Belə deyək, bax, biz bu dəyərlərə əgər həmişə önəm versək, ailələr dağılmaz. Biz evdən gedən qızlarımızı, evlənən oğlanlarımızı dəyərlərimizə bir az qaytarmalıyıq. Vay o gündən deyir, düşüncə də dəyişə bilər, davranış dəyişə bilər. Dəyər dəyişsə, vay o günə deyir, dəyərimiz gedir əlimizdən. Yəni, öz gələcək nəsillərimizə, ən azından dəyərlərimizi açmamış olur. Bəli, dəyərlərimizi deməliyik.